Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Nizami rayon polis idarəsinin post patrol xidmətinin əməkdaşı polis nəfəri İsmail Məmmədovun xidmətdə olarkən Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsində şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı xidməti silahdan atəş açaraq qətlə yetirdiyi xanım Məmmədovanın ailəsi hadisə ilə bağlı Baku TV-yə danışıb. Qaxda xanım Məmmədovanın ailəsini ziyarət edən kanalın əməkdaşı dəhşətli cinayətlə bağlı onların fikirlərini öyrənib Allah rəhmət eləsin, amin.